Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər və dəyərli təhsil işçiləri. Bildiyiniz kimi bu gündən Bakı Şəhər üzrə Təhsil İdarəsi tərəfindən Gündəm Təhsil adlı yeni proqramı start verilir. Nəzərinizə çatdırım ki, proqram çərçivəsində təhsil gündəmində olan maraqlı mövzular ətrafında müxtəlif qonaqlarla bir söhbət aparacağıq. Bugünkü proqramımızın qonağı isə yaşıdlarından istedadı ilə fərqlənən, pilotsuz uçuş aparatları hazırlamaqla məşğullaşan 62 nömrəli məktəb Hüseyin 9 şagirdi Həsən Quliyevdir. Həsəni yəqin ki, çoxlarınız tanıyırsınız. Dostları da öz aralarında Həsənə gələcəyin Səlcuq bayraqları deyilir. Gəlin sizinlə birlikdə Həsənlə bir daha tanış olaq, onunla söhbət aparaq. Salam Həsən, hər vaxtın xeyir olsun. Hər vaxtınız xeyir, bütün izləyiciləri salamlayıram. Hoş gördük. Həsən, bizə biraz bu layihənin haqqında məlumat ver. Necə oldu ki, belə bir layihə keçirməyi düşündün? İlk olaraq nədən başladın? Biraz bizə bu haqqda danış. Öncəliklə, əsasən 5-ci sinifdən etibarən mənim bu sosial, ictimai fəaliyyətə yəni girişim belə başladı ki, mən məktəbimi dəyişdim, 60 sənəli məktəb liseyədə oxumağa başladım artıq ibtidai sinif tamamlandıqdan sonra və artıq 5-ci sinifdə həm müəllimlərimiz cəhətdən, həm digər tərəfdən daha da maraqlı gəlirdi dərslər və buna görə də əsasən mütaliəyə də daha çox zaman ayıra bilməyə başladım və artıq zaman-zaman gördüm ki, artıq mən müəyyən qədər bu mütaliə vərdişindən oxuduqlarım, yəni rəfdə başlayır tozlanmağa, yəni istifadəsiz qalırlar, belə desək. Və biz yaxşı bilirik ki, kitab istifadəsiz qalmağı onun üçün yəni çox mənfi bir şeydir. Kitab hər zaman paylaşılmalıdır. Mən də bunu 5-ci sinifdə yəni öz Hasan Slayvrəri adlı bir sosial layihəmi artıq start verdikdə anladım ki, bu həqiqətən həm ətrafıma, həm ümumilikdə bütün məktəbimizə böyük faydalar verməyə başladı. Və mən öz kitablarımı belə desək, yəni bir mexanizmlə onlar arasında bir bölüşdürməyə başladıq. Və bu beləcə davam etdi. Ondan sonra artıq 2020-ci ildə bildiyiniz kimi bu bütün dünyanı bürüyən pandemiyadan sonra mən artıq pandemiyanın ilk həftələrindən artıq saytımızı işə saldım və artıq kitablarımızı biz e-versiyada işlədik, yəni onlayn formatda ki, insanlar evdə olduqları zaman belə oxuya bilsinlər, yəni əlçatanlıq qazandırdıq buna da ki. Bunlardan sonra da artıq yay müddətində daha çox, yəni bütün dərslər və sair tədris ili bitdikdən sonra başladım daha çox bu startapçılıq, sahibkarlıq, biznes, maliyyə, marketing kimi əsas gələcəkdə özümü gördüyüm sahələrin özümü inkişaflandırmaya. Və bunun vasitəsilə biz pandemiya dövründə ümumiyyətcə dünyanın aparıcı universitetləri və şirkətləri öz sertifikasiya və kurslarını artıq insanlar daha evdə oturduqları zaman inkişaf edə bilsinlər deyə çoxsunu yəni ödənişsiz etmişdilər. Və mən də bundan faydalanaraq müxtəlif onlayn kurslar, sertifikasiyalar götürərək Google kimi böyük aparıcı şirkətlərin, ODTÜ, sonra King's College London, Edinburgh Universiteti, yəni bu kimi universitetlərin, xarici universitetlərin onlayn kurslarını tamamlayaraq, imtahanlarından keçərək özümü başladım akademik olaraq bu sahədə yetişdirməyə ki, bir öyrənim gələcəkdə bəlkə mən bu sahənin laf fərqli bir aspektində olmaq istəyirəm və yaxud da ki, daha da yetkinləşmək istədim bu sahədə. Və bunlardan sonra gördüm ki, yəni insanlar mənim yaşımda, hətta mənim yaşımdan belə kiçik olan insanlar xaricdə öz layihələrini reallaşdırırlar və inkişaf edirlər və çox böyük dəyərlərə malik layihələr ortaya qoyurlar. Düşündüm ki, yəni mən niyə edə bilməyim? Yəni hamımız eyni tip genetikaya maliki, yəni insanı və başladım özümdə bir praktik olaraq həm öz biliklərimi tətbiq etmək üçün Azastro texnologiyaları layihəmizə, startup layihəmizə. Bu startup layihə 2020-ci ilin sentyabrında başladı və biz yarandığımız dövrdən bəri bir çox tədbirlərdə, hackathonlarda, eləcə də startupların olduğu networklərə qatıldıq, şəbəkələrə qatıldıq, müxtəlif inkubasiya proqramlarından qalib olduq və bunlardan, məsələn, misal göstərə bilərəm ki, biz Qlobal Müdafiə Texnologiyaları hackathonunda iştirak etdik, hansı ki, bu beynəlxalq bir hackathonuydu və biz də burada öz alqoritmamızı yaratmışdıq. Bunlardan sonra artıq komandamız getdikcə irəliyirdi, böyüyürdü.
Ondan sonra bizim həm təkcə Azərbaycanlı yox, həmçinin Türkiyə vətəndaşları da aramıza qatılmağa başlayır. Türkiyədə təhsil alan Azərbaycanlı tələbələr dünyanın hər bir tərəfindən istər dövlət proqramlarına, istər özləri oxuyanlar artıq bizim aramıza qatılırdılar. Aidiyyatı sahələrdə robot texnikadır, mexanika mühəndisliyi, elektronika mühəndisliyi kimi aidiyyatı texniki sahələrdə artıq vahid bir güc altında birləşdirməyə başladıq. Əsasən bu cür indi hazırda da məsələn keçən Azərbaycanın QUD dövlət qurumu olan İnovasiyalar Agentliyinin təşkil etdiyi sahibkarlıq məktəbinin ən gənc məzunu oldum ki, bu 4 aylıq intensiv bir trening proqramı idi. Həmçinin keçən il Dövlət Məşğulluq Agentliyinin əhalinin məşğulluğunun və bilik səviyyəsinin artırılması naminə Coursera online təhsil platformasını 2 aylığına əl çatan etmişdi və mən də həmin bu 2 aylıq əl çatandan faydalanaraq bir çox ödənişli kursu artıq ödənişli olaraq əldə etdim və bunlar da təbii ki mənim üçün çox şey qatdı. Həmçinin indiki yəni dönəmimdə də indiki günümüzdə də həm praktiki təcrübələrlə, həm mentorların təcrübəsi ilə ki Azərbaycanda kifayət qədər yaxşı mentorlar var, həmçinin bizim xaricdə yaşayan və çalışan aparat şirkətlərdə şəxslər var ki, onlar da bizə böyük yardımcı olurlar. Bizim həm özümün, həm komandamızın inkişafı üçün, startupımızın inkişafı üçün. Yəni bu faktorlar çox önəmli bir rol oynayır, düşünürəm ki. İzləyicilərimizin diqqətini orada çatdırım ki, öz suallarını, sənə qarşı olan sənə verəcəklər sualları postun altından rəqəmi yaza bilərlər, bizə çalışacağız ki, öyrəşdirib o sualları səsləndirək. Məsələn, bax, dedin ki, bu düşüncəyə gəldin, sən bu düşüncəyi həvəsləndirən, yəni nə olub, sizin məktəbiniz deyil, kiçik akademiya var idi mi? Yəni, bura, necə deyim, səni kökləndirən, həvəsləndirən nə idi? Nəyə səsləndirdin? Əsasən məktəbimizdə kiçik akademiya var və mən də 7-ci sinifdən bəri, daha doğrusu 8-ci sinifdən bəri kiçik akademiyamızın prezidenti mövqeyindəyəm. Və bizim kiçik akademiyamız var, həmçinin rəqəmsal bacarıqlarla bağlı alqoritmika fənində tədris olunur ki, bu ümumilikdə mənim müşahidəm, əsasən həm özümdə, həm digər siniflərdə də müşahidə edirəm ki, insanlar, yəni şagirdlər həqiqətən özlərini daha çox ənənəvi olaraq, məsələn, maliyyədir, daha yəni ənənəvi sahələrdən daha çox müasir dünyanın yeni inkişaf tendensiyalarına adaptasiya olmuş, daim inkişaf edən sahələrdə artıq özlərini görməyə başlayırlar yavaş-yavaş. Yəni ən kiçik yaşlarından bəri, məsələn, ibtidai sinif şagirdləri belə artıq ən ibtidai bir yoldan belə olsa proqramlaşdırmaya ilk addımları atırlar. Bu onlar üçün yaxşıdır ki, gələcəkdə, məsələn, bu sahədə təhsil belə alsalar, təhsil almağa başladıqları zaman bu onlara böyük bir artıq çətin gəlməyəcək. Çünki onlar onsuz da lap kiçik yaşlarından bu mühitin içərisindədirlər. Onlar bilirlər ki, necə bir alqoritm qurmaq lazımdır, bir hərəkətin ardıcıllığı necə qurulmalıdır. Yəni artıq bunlarla bağlı məlumat sahibi olurlar deyə artıq gələcəkdə həm öz gündəlik həyatlarında öz işlərini belə ardıcıllıqla görməyi bacarırlar. Yəni bu da insanda sistemlilik, yəni ingilis dilində bu consistency adlanır ki, yəni bir insan bir işi uğura çatmaq üçün gərək həmin işi ardıcıllıqla, yəni davamlı olaraq görsün. Məsələn, bu bir kitab oxumaq kimidir. Yəni hər gün belə düşünməmək lazımdır ki, çox oxumaq lazımdır kitabı. Məsələn, hər gün bir səhifə oxuyun, amma bunu davamlı olaraq edin. Yəni bunu ardı kəsilmədən etsəniz, artıq sizin daxilinizdə bir başlayacaq artıq sistemli bir hərəkət. Bu sistemli hərəkət də sistemli bir uğura aparır. Bu da artıq uğurlar zənciri və ən sonunda büyük bir nailiyyətə insanı aparır. Buna görə düşünürəm ki, bizim kiçik akademiyamızda da həmçinin bu son dönəmdə Təhsil Nazirliyinin qraf müsabiqəsinin qalibi olmuşdu bizim məktəbimizin 2 müəllimi və biz də məktəbimizin coğrafiya müəllimi Vəfa müəllimənin yəni təqdim etmiş olduğu Gənc Ekoloji Mühəndisləri layihəsi üzərindən kiçik akademiyamızda bütün məktəb şagirdlərimizlə birlikdə əsasən ekoloji çirklənmənin, Xəzər dənizindəki ekoloji çirklənmənin və ümumilikdə alternativ enerji resurslarından necə səmərəli istifadə etmək olar, hansı metodlar var, bunların yəni orta məktəb səviyyəsində başladıq artıq bunları qurğularımızdan təqdim etməyə, hətta bunun keçən il son aylar, dekabr ayında bir təqdimat mərasimi də oldu ki, artıq müxtəlif qurğular çıxdı, bioqaz qurğusu və s. Yəni bu kimi artıq məktəbimizdə bu sahədə vacib işlər görülür. Həmçinin
kiçik akademiyamızda indiki dövrün, yəni gəncliyinə, bu ümumilikdə xalqımıza, əhalimizə qarşı böyük təhdidlərdən olan narkomaniya kimi pis vərdişlərin də qarşısının alınması ilə bağlı mütəmadi olaraq bizdə tədbirlər keçirilir. Bu tədbirlər vasitəsilə onlar yanlış dost seçimi və s. yəni bu kimi pis vərdişlərdən öz fərqində olmadan belə onları təhsil altına düşə biləcəkləri məsələlərdən, təsirlərdən qorumaq üçün məncə kiçik akademiyanın və məktəbimizin gördüyü işlər kifayət qədər vacib və əhəmiyyətli dərəcədə nəticə verir. Bəs necə düşünürsən? Əgər bu layihələrin gerçəkləşərsə, bunun ölkəmizin inkişafı üçün nə kimi faydalar olacaq? Yəni gələcək üçün, inkişafı üçün? Öncəliklə nəzərə, yəni öncəliklə götürmək lazımdır ki, bir ölkəni güclü edən əsas faktorlar nələrdir? Əsasən rəqabətçil insan kapitalı ki, bizim ölkəmizin də əsas, yəni bildiyiniz kimi hər 5 ildən bir ölkəmizdə əsas prioritetlər dərc olunur ölkə başçımız İlham Əliyevin tərəfindən. Və bu rəqabətçil insan kapitalı da bütün dünyada, yəni təkcə Azərbaycan yox, ABŞ-dır, digər bu inkişafda olan ölkələrin ən böyük resursları deyə bilərik. Çünki hər şeyin altında birincisi insan kapitalı dayanır. Çünki robotları inkişaf elətdirən, belə ki, inşa edən də insanlardır. Təhsil verən də insanlardır. Təhsil sistemi, yəni bütün bu sistemimizi quran, yəni insanlardan ibarətdir. Buna görə insanlar nə qədər güclü yetişdirilərsə, o zaman avtomatik olaraq digər bütün sahələr eyni qədər yüksək inkişaf etməyə başlayar və bu inkişaf edən sahələr də professional insan kapitalının vasitəsi ilə avtomatik olaraq ölkənin iqtisadi resursların artmasına və həm ixracat gücünə, həm yerli istehsal gücünə böyük töhfə verər. Yəni, bunun da faktorları əsasən təhsil deyə düşünürəm. Çünki, yəni dediyim kimi, professional insan kapitalının da içərisində əsas, məncə, fundamental bir dərəcəsi odur ki, düzgün, nəticə yönümlü təhsil. Yəni, hər bir insanın öz bacarıqları, bilikləri əsasında yönləndirilərək təhsilin, yəni səmərəli yönləndirilməsi və bunların insanların inkişafına doğru artıq nəticə verməsi önümüzdəki dönəmlərdə. Uçuş aparatlarının ixtirasına bağlı sözünü demiş insanlar, məsələn Səlcuq Bayraqlar. Sən necə, gələcəkdə öz ideya və ixtiralarını verilməyi düşünürsən, yoxsa hansısa bir şirkətdə çalışmağı düşünürsən? Əsasən düşünürəm ki, yəni bunlar hər bir insana görə dəyişiklik göstərir. Çünki elə insanlar var ki, vizionerdirlər. Onların hədəfləri hansısa bir şirkətdə aylıq bir maaşa işləmək və bunun nəticəsində məzuniyyətlərdə, ildə məsələn bir dəfə məzuniyyətdə istirahət etməkdən ibarətdirsə, bu artıq onların öz seçimidir. Amma vizioner insanlar əsasən daha böyük, yəni üfüqlərdən daha yuxarısını düşünən insanlar olurlar və onlar öz layihələrini icra etmək, bu layihələrin, yəni öz gəmisinin başçısı olmaq, kapitan olmaq istəyirlər. Hansısa bir gəminin, yəni bir işçisi olmaq istəmirlər. Və bu da məncə çox vacibdir. Bizim özüm də, yəni indidən başlamamın səbəbi də artıq çünki zaman keçir və artıq biz indidən özümüzü öz səviyyəmizdə inkişaf etdirməyə başlamalıyıq ki, gələcəkdə daha təcrübəli başlayaq. Yəni, bu düzgün deyil ki, yəni standart olaraq gedək və birdən-birə iş dünyasına atıldıqda biz artıq təcrübəsiz olacaq və adaptasiya olmamız daha çətin olacaq. Amma indidən müəyyən qədər bu vərdişlərə maliyyənin idarə olunması, bu kimi vərdişlər artıq indidən yerlənməyə başlayanda insan daha doğru qərarlar verməyə başlayır. Təkcə, yəni işdə yox, öz məktəb həyatında, öz universitet həyatında və digər öz şəxsi məsələlərində məncə bu çox vacib rol oynayır. Həmçinin bayaq qeyd etdiniz ki, bu sahədə özünü demiş ixtiracılar və çalışan insanlar var ki, misal çəkdiniz Səlcuq Bayraqdar. Məncə Səlcuq Bayraqdarın məsələn indiki günümüzdə olan mövqeyinə əsas açarlardan biri təhsildir. Onun çox böyük səriştəsi, istedadı var. Çünki biz bilirik ki, hər təhsili yüksək səviyyədə olan insan həmin təhsildən düzgün istifadə etmədikdə onu üzə çıxara bilmir. Buna görə düşünürəm ki, Səlcuq Bayraqdarın dünya təcrübəsindən gələnməsi ona hal-hazırda Türkiyənin çox irəliyə aparmasına gətirib çıxarır ki, hal-hazırda, məsələn, Türkiyənin texnologiyaları, Türkiyə istehsalı texnologiyalar
Ukrayna kimi ölkələrdə, Polşa kimi ölkələrdə istifadə olunur, müqavilələr imzalanır və ixrac olunur. Artıq bu onun göstəricisidir ki, bir insan belə bir ölkəni dəyişməyə, bir ölkəni inkişaf etdirməyə nə qədər böyük bir kapital əhəmiyyət daşıyır. Hal-hazırda bizim cari layihəmiz, yəni istiqbaldır və hal-hazırda Texnofest bildiyiniz kimi yarışması Türkiyə hüdudlarından kənarda Azərbaycanda ilk dəfə 2022-ci il ərzində keçiriləcək və bu 26-29 may daxilində olacaq. Və biz də bu Texnofest yarışmasına, festivalına qoşulmaq artıq qoşulmuşuq, yəni qeydiyyatdan keçmişik və əsasən hal-hazırda Yarasa adlı uçan qanad konseptində olan bir pilotsuz uçuş aparatı üzərində çalışmağa başlamışıq. Və artıq dizaynlarımızla, komandamızla mütəmadi görüşlərdir. Bunları keçiririk ki, artıq Texnofestdə tam hazır şəkildə öz bütün gücümüzlə potensialımızı ortaya qoyaraq nümayiş etdirək və həm öz startapımızı təmsil etmək, daha da inkişafına vəsilə olmaq, həmçinin bütün Azərbaycan gənclərinin, Azərbaycanlı şagirdlər, tələbələr və bütün yəni, xalqımızın həqiqətən bu sahənin əlçatmaz olmadığını görməsini istəyirik biz. Təkcə bir startup olaraq inkişaf etmək və sonradan bir biznesə çevrilib gəlir əldə etmək deyil bizim məqsədimiz. Bizim məqsədimiz həmçinin Azərbaycanı təmsil edərək, yerli uçuş aparatlarımızın təməlini elə Azərbaycanın özündə quraraq, bizim kiçik bir ölkə olmamıza baxmayaraq, coğrafi olaraq, bizim insanlarımızın çox böyük layihələrə, çox böyük uğurlara yəni, imza ata biləcəyini göstərməkdir. Və hal-hazırda istiqbal layihəmizin də, yəni prototip 1-ini biz bitirmişik, prototip 2-sini də daha da təkmilləşdirib, onu da artıq uçuş sınaqlarını bitirmişik ki, sizlər bu görüntüləri müxtəlif kütləvi media agentliklərindən, telekanallardan izləyə bilərsiniz. Həmçinin bizim öz informasiya, sosial şəbəkələrdəki informasiya kanallarımızdandır. Yəni, orada bizim uçuşlarımız var. Məhsul haqqında informasiyalar var ki, bunlarla siz tanış ola bilərsiniz detallı olaraq. Belə. İstiqbal adının yəni, altında Mustafa Kemal Paşa Atatürk'ün bir kəlamı yatır ki, bu istiqbal göçlərdədir sözündən gəlir. Ümumiyyətcə, biz istiqbal sözünün mənasına baxanda istiqbal gələcək deməkdir. Yəni, istiqbalın hal-hazırda bizim üzərində çalışmamızın səbəbi ondan ibarətdir ki, bir müşahidə pilotsuz uçuş aparatı olaraq bizim ən birinci işğaldan azad olunmuş ərazilərdə, yəni artıq biz qələbə qazanmışıq 4 günlük müharibə sonrasında biz şanlı bir qələbəyə imza atdıq. Və bizim artıq əsas vəzifəmiz ondan ibarətdir ki, bizim veteranlarımızın, qazilərimizin və şəhidlərimizin qanı ilə qazanılmış bu torpaqları gələcək dövrlərdə də gözümüz kimi qoruyub saxlaya bilək. Və istiqbalın əsasən bu ada sahib olmasının əsas bir əhəmiyyəti də ondan ibarətdir ki, biz öz gələcəyimizi qoruyaq və gələcək nəsillərimizin həmin torpaqlarda yaşayıb yaratmasına heç bir təhlükə törədəcək maneələr olmasın və biz tam sağlam, stabil bir, yəni, sabit bir coğrafiyada yaşaya bilək. Buna görə də əsasən bizim bu aparatımız Qarabağ ərazisindəki potensial təxribat yönümlü hadisələrdən və s. Bununla bağlı öncədən informasiya həmin an baş verməyə artıq gətirib çıxararkən, monitoring missiyalarını reallaşdırarkən bizim öz Daxili İşlər Nazirliyinin müvafiq postlarına, müvafiq idarələrinə məlumatları ötürərək artıq bu kimi halların qarşısını almaq Həmçinin bu dediyim, yəni hərbi bir əhəmiyyəti idi. Bura qayıdacağım təzdən. Amma əsasən bizim əsas istədiyimiz məqamlarda onun mülki məqsədlərdir. Mülki nədən danışıram? Fövqəladə hallar, bildiyiniz kimi, yəni dünyada ekoloji problemlər çox təəssüflər olsun ki, günü-gündən irəliyir və dünyanın müxtəlif yerlərində təbii fəlakətlər baş tutur. Və bu təbii fəlakətlərin əsasində də böyük maddi fəlakətlər, insan humanitar fəlakət humanitar yəni zərərlərə uğruyur dünyamız. Və bizim pilotsuz uçuş aparatımızda əsasən bu kimi kritik və kifayət qədər stresli missiyalarda
Həmin yəni xilas etmə missiyalarının, prosesinin, əməliyyatlarının planlanması və bunların nə qədər tez və sürətlə aparılarsa, o qədər çox insanın da həyatının xilas olunmasına gətirib çıxarar. Yəni bizim məqsədimiz həmçinin də bildiyiniz kimi, yəni bizim müxtəlif dövlət qoruqlarımız var ki, meşəri ərazilərimiz var. Bizim təbiətimizin qorunması çox kifayət qədər vacib bir məsələdir. Buna görə də bizim bu aparatlarımız əsasən həmçinin fövqəladə hallarda müşahidə və monitoring missiyaları reallaşdıraraq əməliyyatın aparılması, təyin olunması və eləcə də bununla bağlı bizim aidiyyatı olaraq Fövqəladə Hallar Nazirliyi kimi dövlət qurumlarımızın işini asanlaşdırmaq və operativ qərar ala bilmə, operativ olaraq bir resursların yönləndirə bilməsinə şərait yaratmaqdır ki, məsələn, müxtəlif ərazilərdə yanğının şiddətinin təyin olunması, hansı ərazilərdə insanlar, məsələn, qalıblarsa, onların oradan çıxarılması, xilas olunması, məsələn, zəlzələ kimi hallar buna aiddir ki, zəlzələnin altında qalan insanların havadan termal kameralarının təyin olunması ki, onların bildiyiniz kimi orada çətin olur insanların kommunikasiya yaratması, yerüstü informasiya rabitə vasitələri ilə. Ona görə də biz belə bir əhəmiyyət də ortaya qoymaq istəyirik ki, insanlarımız da, yəni artıq təhlükələri azalsın. Kesin. Layihələr nasıl bir desteğe, yani mesela sanalar bir istikbal dediğin layihələr. Mesela bunlara nasıl bir kurumdan, nasıl bir yerden, emektaşlığı, bir gel, bir destek amaçlı, nasıl bir teklif geldi mi? Hal-hazırda biz bizim yani Azerbaycan'da esasen mesela Innolent Akselerasiya ve İnkubasiya Merkezi'nde biz rezidentik ve orada teknoloji startup için faaliyet gösterdi ve oradan bize müvafiq olarak inkubasiya ve akselerasiya desteği de olunub. Həmçinin bu ilin biz 2 fevralda Gənclər Günü ilə hər bildiğiniz gibi Gənclər Günü'nde prezident ölkə başçımız tərəfindən 10 öz sayəsində seçilən gəncə prezident mükafatı verilir. Və biz də keçən il bu mükafatda bizim həm təsisimiz və bizimlə birlikdə çalışan Suad Muradovla birgə bu mükafata biz müraciət etmişdik və əsasən bizim üçün də çox inanılmaz, gözlənilməz daha doğrusu oldu ki, biz 2 fevralda həmin sərəncamda ən sonda öz adımızı da gördük. Yəni artıq gördük ki, yəni bizim layihəmizlə ərizə verdiyimiz bu müraciətimiz uğurla nəticələnib və biz 2022 üçün gənclər üçün prezident mükafatının qalibi olduq. Və bunu da əsas innovasiya və sahibkarlıq kateqoriyasından əldə etdik. Əsasən deyə bilərəm ki, bunlar hal-hazırda bizdə əhəmiyyətli olan məsələlərdir. Həmçinin bugün, yəni indiki vəziyyətimiz bir startup olaraq, yəni prototip mərhələsidir. Artıq biz indi işlərimizi ona uyğun planlaşdırırıq ki, bizim gələcəkdə artıq bir məhsul seqmentasiyalarında biz həm investisiyaların cəlbi, həmçinin müxtəlif beynəlxalq əhəmiyyətli səfərlərdir, sərgilərdir. Bunlarda iştirak edərək yekun məhsulumuzu artıq başlayaq nümayiş etdirməyə. Yəni indiki mərhələdə bunlardır. Amma Sen ümumiyyətlə baxsaq, yəni dövlət qurumları ilə münasibətlərimiz, Azərbaycan startup ekosistemi ilə olan münasibətlərimiz kifayət qədər müsbətdir və yəni kommunikasiyamız yaxşı bir vəziyyətdədir. bu sabah layihələr büyük bir layihələrdir. Yəqin ki, bu layihələri siz tək başına icra eləmişsiniz. Sizin müəyyən bir komandanız da var ki, bu komanda sizə dəstəkdir. Bizə biraz komandanız haqqında danışın ki, komandanız kimlərdən ibarətdir, tərkibində kimlər var, yəni neçə nəfərdən ibarətdir? Komandamızda ümumilikdə 20-dən çox insan çalışır və bunlar iki yer ayrılır. Biri yəni customer discovery deyirik biz buna. Yəni müştərinin kəşf olunması departamentimiz var ki, burada əsasən həm təsislərlə birlikdə çalışırıq. Həm təsislərimiz məndən əlavə Rafael Salmanov var. Ondan sonra Suad Muradov var. Bayaq dediyim gənclər mükafatı almış. Ondan sonra bizim texnik komandamızda Anar Qocayev var ki, Azərbaycanımızın ən gözəl guşələrindən olan yəni Qaxda yaşayır və biz onunla birlikdə məsələn uçuş testlərimizi Qaxda reallaşdırırıq ki, yəni həm ictimai həyata mane olmasın, həmçinin daha
Yani optimal olarak orada reallaşdırır uçuşlarımızı da Anar Bey ile birlikte. Həmçinin bununla birlikte, mesela Türkiye təhsil alan bizim yoldaşlar var ki, yani o təhsil alanlar ve bizimle birlikte çalışırlar online formada. Esasen beləcə de bizim yani komandamız bu şekildedir. Sen 9. sınıfta okursan hazırda, 9. sınıfta bir iki ilə bir vaxtı ki hazırlaşırsan, artık ixtisas seçimini eləmişsən, yani elə bir dönemdir ki oxuyan bir vaxtı. Ümumiyyətlə bu vaxtı necə təzimləyirsən, həm bu işlərlə məşğulsan, həm təhsil alırsan, yani bizə biraz bir vaxtlarının bölüşümlə bağlı danış. Bu çok güzel sualdı ve hakikaten düzdü ki yani bütün məktəb döneminde esas sınıflardan biri yani esas periyodlardan biri de 9. sınıf periyodu ki burada buraxılış imtihanı vesaire verilir ve buna göre de düzdü yani hem təhsil hem layihənin günü gündən inkişaf etməsi de bir-birinə düz mütənasib olarak yani işleri artırır. Buna göre de mən düşünürəm ki esasen yani demək istəyirəm ki, insan hər iki işi görmək istədiyi, yəni önceliklerden aslında hər şey. İnsan həqiqətən hər iki işi eyni anda görmək istəyirsə, yəni ümumiyyətcə bir işi görmək istəyirsə, ona mütləq ki vaxt tapa bilir. Mənim özümün vaxt rejimim biraz çox ağırdır, yəni hətta yuxu rejimim belə çox az bir saat təşkil edir. Yəni ən yaxşı halda 7 saat deyə bilərəm. Ən belə ən indiki günə kimi ən az yəni yuxu saatımda deyə bilərəm ki, məsələn 4 saat olmuşdur. Bu da ki, məsələn hazırlıqlar, əlavə yəni dərsdən gələn məşğələlər və yəni layihələrlə bağlı olduqda bunlar vaxt ayırmağım üçün belə lazım gəlir. Amma düzdür, biraz bu insanın fiziki standartlarını biraz çətinləşdirir. Amma hər bir halda düşünürəm ki, insanın standart bir qrafikə sahib olması da onu biraz sıxıcı olardı həyat. Ona görə əslində məmnunam bu ağır şəraitdən, yəni biraz qəribə səslənsə də, amma düşünürəm ki, həm təhsil olaraq, həm də layihələrimiz olaraq kifayət qədər uğurlu nəticələr alacağıq. İnşallah. Yəqin ki, bu yaşlıların arasında da bu sahəyə maraq göstərənlər var. Onlara nə kimi təklif tövsiyə verərdin? Ümumiyyətlə, onları bu işlərə necə cəlb edə bilərdin? Bu da yani kifayət qədər mühim bir sualdır ve ben düşünürüm ki her bir insanın ümumilikdə dünyaya geldiği günden beri artık özü xəbəri olmadan olarak belə artık öz yolunu cızmağa başlayır ve ben düşünürüm ki her bir insan öz yolunu cızmağa başlayarken öz yolu üzerinde ilerlemeye başlayarken əsasən həqiqətən o yolda irəliləməyi istədiyindən əmin olmalıdır. Çünki əmin olmadıqda sadəcə ilk baxışdan gözəl göründüyünə görə və yaxud da gəlirli bir sahə olduğuna görə irəliləyərsə, bu gələcəkdə böyük yəni, tələfatlar doğura bilər. Məsələn, bunun bir məsələsini mən deyə bilərəm, bir misal kimi deyə bilərəm ki, hal-hazırda bir çox insan çalışdığı işdən məmnun deyil və yəni çox ağır, sıxıcı və gərgin olur onlar üçün. Bunun nəticəsi yəni artıq kiçik yaşlardan, mənim yaşlarımdan, 9 sinifdən və s. artıq bu ixtisas seçimi dönəmlərindən öz sahələrini daha çox öz maraq və inkişaf meyarlarından daha çox əsasən həmin dönəmin seçimlərinə uyğun qiymətləndirmələrdir. Məncə insan öz yolunu seçərkən həm indiki günlə baxmalıdır, həm gələcək dönəmə baxmalıdır ki, çünki biz indini düşünürüksə bu indidən qalmır. Biz indi düşündüyümüzü gələcəkdə tətbiq edirik. Yəni bir neçə il sonra, 4 il sonra, 6 il sonra və biz 6 il sonra düşünə bilmərik ki, biz universitet təhsilimizi aldıqdan sonra biz nəyəcəyik, bizim çalışdığımız sektorda həmin vaxt nələr ola bilər, bəlkə heç o sahədə insanlar la fərqli bacarıqlara malikdirlər. Məsələn, əvvəlki dövrə kimi daha məsələn soft skills deyilir ingilis dilində, yəni yumşaq bacarıqlar. Məsələn, kommunikasiyadır, kompromisdir. Yəni, bu kimi bacarıqların, məsələn, əhəmiyyətini gərək analiz edə bilər insanlar ki, buna uyğundur, istiqamətlərini seçə bilərlər. Amma ümumi olaraq deyə bilərəm ki, sınamaqdan çəkinməsində, sınamaq deyil nəzərət duram. Məsələn, müəyyən videolar izləsinlər. Yəni, indiki günümüzdə, indiki bu informasiya əsrində, informasiya erasına belə desəm, informasiya kifayət qədər əlçatandır.
Ve artık bu özellikle bu program təminatı dünyasında, software dünyasında belə bir kavram var ki, artık nesiller inkişaf etdikcə onların keçmiş nesilden daha inkişaf etmiş olmaları artık onlar için ayıb sayılır. Çünkü artık informasiyanın əlçatanlığı meselesi var ki, keçmiş dövrlerde informasiya daha əlçatmaz idi. Məsələn, uzaq rayonlarda yaşayanlar informasiya əlçatanlığı olması için mütləq gərək şəhərə gələydilər və yaxud da ki, ən yaxın kitabxanaya üz tutardılar. Amma indi günümüzdə kiçik bir mobil smartfonumuzla belə biz kifayət qədər asan formada Təhsil Nazirliyinin, yəni bizim üçün vermiş olduğu imkanlar var ki, biz e-dərsliyi, e-doğazdan məsələn, istədiyimiz dərsliyi, istədiyimiz sinifin dərsliyini, məsələn, açıb istədiyimiz vərəqini, yəni səhifəsini oxuya bilirik. Bunlar əlavə, eləcə də məsələn, peşə məktəblərinin, peşə kitabçaları ki, məsələn, bir peşəyə yiyələnmək istəyirsə bir insan, məsələn, bu platformanı açıb oradan öz öyrənməsini təşkil edə bilər. Yəni, indiki günümüzdə, yəni, imkanlar kifayət qədər təkmilləşib və təkmilləşməyə doğru da inkişaf edir. Artıq indiki dönəmimizdə metavers və s. bu kimi artıq kavramları biz eşitməyə başlayırıq ki, biz bundan bir əsr əvvələ kimi təsəvvür belə edə bilməzdik ki, biz bir paralel, bir süni bir reallıq yaradıb, həmin süni reallıqda insanlar yəni işə gedirlər, evlərini satırlar, müxtəlif cür pul qazanırlar. Yəni biz bunu təsəvvür belə edə bilməzdik. Amma günümüzdə təsəvvür edə bilmədiyimiz bir çox şey reallaşır. Və bu da insan beyninin nə qədər çox inkişaf etdiyini göstərir ki, insan təsəvvür edə bilmədiyini belə yəni bir əsrdən belə az bir zaman ərzində reallaşdıra biləcək bir hala gəlir artıq. Bu da onu göstərir ki, informasiya çatanlığı çoxaldıqca insan özü də daha çox inkişaf edə bilir. Çünki daha müxtəliflik yaranır. Məsələn, mən indi oturduğum yerdən ABŞ-ın Stanford Üniversitetinin belə kurslarını əldə eləyə bilərəm. Harvard Üniversitetinin kurslarını əldə eləyə bilərəm. Yəni, bu imkanlar artıq bizə kifayət qədər məncə imkanlar verir ki, biz özümüzü inkişaf etdirək və hər hansı bir yəni universitetdən belə əlavə olaraq biz özümüzü bu fəaliyyətlərlə əmək bazarını fərqləndirək ki, biz universiteti bitirdikdə bizimlə birlikdə universiteti bitirən minlərlə məzun olacaq, minlərlə tələbə olacaq. Və nəyə görə həm müəyyən şirkətlər və dövlət qurumları məhz sizi seçsinlər? Məsələn, bu sual üzərində düşünün və öz fərqliliyinizi ortaya qoya biləcəyiniz məqamların üzərində çalışın. Məsələn, sizin yazı bacarıqlarınız yəni yaxşıdırsa, siz özünüzü ofis proqramlarında inkişaf etdirin, yeni alətləri öyrənin, smart alətlərdən söhbət gedir təbii ki. Bu alətləri artıq siz öyrəndikdə həmin o minlərlə tələbə məzunlar gəncin içərisindən artıq siz ələnmiş olacaqsınız ki, məsələn, spesifik olaraq sizin artıq fərqli məqamlarınız olacaq. Bu məqamlar da sizə artıq müxtəlif qapılar, fürsətlər açmağa davam edəcək. Məncə belə olar. Bayaqki vaxt baxımından təsadüf olur, bəzi şeyləri çatdırmaq olmaz. Bu layihələrdə ümumiyyətlə kənarda, yəni başqa nə kimi məşğuliyyətin var, nə kimi işlərlə məşğul olursan, gün ərzində hobi olaraq. Hal-hazırda Azərbaycanda, Türkiyədə və dünyanın bir çox ölkəsində, Finlandiya, Meksika, Braziliya və Birləşmiş Ərəb Əmirlikləri kimi ölkələrdə tətbiq olunmaqda olan Mars on Earth sosial layihəsinin Azərbaycan üzrə gətirilməsinin təşəbbüskarıyam və Azərbaycan üzrə koordinatoruyam. Mars on Earth nədir? Bir kiçik izah verim. Yəni, yerdə Mars. Yerdə Mars deyilir, biz nəyi nəzərdə tuturuq? Bildiyimiz kimi, artıq əgər NASA-nı və s. izləyənlər varsa, bu canlı yayını izləyənlərdən nə demək istədiyimi başa düşəcəklər. Marsın keçmiş dövrlərdən bəri yer kürəmizə bənzədiyini və bənzər həyat standartlarının olduğunu bizə deyir alimlər. Və bu yerdən Mars konsepti də əsasən, məsələn, Azərbaycanın bir çox vulkanik əraziləri var, parçaq vulkanlarımız var ki, həmin ərazilər, əgər biz diqqətlə baxsaq, Marsın süxurlarına çox bənzəyir. Və bizə imkan verir ki, biz Marsdakı həyatı araşdırmaq üçün elə öz ölkəmizdən, öz şəhərimizdən çölə çıxmadan, elə öz Abşeron yarımadasında olan bu palçıq vulkanlarının ərazisindəki süxurları araşdıraraq bir fikir sahibi ola bilərik.
Əsasən Mars Onursu Azərbaycana əl çatan etmənin səbəbi də ondan ibarətdir ki, yəni bu Azərbaycan bunun üçün kifayət qədər uyğundur. Geoloji olaraq buna imkan verir. Həmçinin bizim gənclərimiz də yəni bu sahəyə kifayət qədər maraqlıdırlar, amma nə etməli olduqlarını bilmirlər. Yəni burada biraz əhsaslılıq problemi var ki, onlar özlərini daha professional inkişaf elətdirə bilib. Artıq xaricdə, məsələn, beynəlxalq reallaşdırılan missiyalar var ki, artıq biz ölkə olaraq müəyyən illərdən sonra artıq həmin missiyalara qoşulub, biz də elmi olaraq töhfə verə bilərik həmin istiqamətlərdə elmin tərəqqisi üçün ki, biz təkcə yer kürəsi yox, həmçinin digər alternativ həyatın mövcud ola biləcəyi planetləri araşdıraq və onları öyrənək. Əsasən Marsonus bu barədə astrobiologiya, hansı ki biologiyanın sırf məsələn ekstremofillər çox ekstrem şəraitlərdə yaşaya bilən canlılar, orqanizmlər aiddir ki, mikroblar aiddir ki, bunları əsasən öyrənir astrobiologiya. Bu cəhətdən də məsələn Marsda koloniyaların qurulmağı başladığı zaman bitki örtüyünün qurulması, insanların həyatı üçün lazım olan şərtlərin təşkil olunması, infrastrukturun qurulması üçün Marsonus bu əhəmiyyət daşıyır və bunu araşdırmaq üçün qurulmuşdur. Və Azərbaycanda bizim tələbələr var, məsələn, müxtəlif universitetlərin tələbələri var ki, bizim daxilində çalışırlar, 50 nəfərdən çox bir könüllü komandası var və bu cəhətdən azər biz danışıqlar aparırıq Gənclər və İdman Nazirliyi ilə və s. ki, bu Marsonus konseptini Azərbaycanda bir elmi stansiya quraraq həm buradan kiçik yaşlı uşaqların belə gəlib oradakı o mühitdə tanış olmağı, görməyi, həmçinin bu layihə Türkiyədə reallaşıb, mən hətta kiçik bir misal verim vaxt almadan, Türkiyə Milli Eğitim Bakanlığının təşkilatçılığı ilə Mars Onurs layihəsi ilə Beynəlxalq Kosmik Stansiya, yəni yer kürəsinin 400 min kilometrlik bir orbitində fırlanmaqda olan, indiki günümüzdə belə fırlanmaqda olan Beynəlxalq Kosmik Stansiyanın kosmonavtı ilə Türkiyənin İbtidai Sinif şagirdləri, yəni görüntülü, yəni bizim indi qoşulduğumuz kimi bir görüş reallaşdırmışdılar. Təsəvvür edin, yəni 400 min kilometr dili asan gəlir, amma yəni çox böyük bir məsafədir və bunu artıq onlar təşkil edə bilmişdilər və həqiqətən bu, o yaşda uşaqlar üçün, o yaşda şagirdlər üçün çox böyük bir motivasiya əhəmiyyətdir ki, təsəvvür edin. Yəni siz bu yaşda yəni öz suallarınızı, məsələn, kosmonavt olmaq istəyən Azərbaycanda kifayət qədər şagirdlər var, amma bununla bağlı yəni hansı fənləri daha yaxşı bilməlidirlər, yəni necə bu istiqamətdə təhsil ala bilərlər, bununla bağlı məlumatları yoxdur. Həmçinin Azərbaycanda hələ ki bu sahədə adiyyəti olaraq ixtisaslar fəaliyyət göstərmir. Bu təbii ki maraqdan da qaynaqlanır ki, biz daha çox nə qədər maraq olsa belə ən sonda daha çox ənənəvi riskə getməyi biz çox sevmədiyimiz üçün ənənəvi sahələrə üst durub. Amma düşünürəm ki, artıq bu kimi sosial layihələrin icrası ilə insanlar bu sahənin əhəmiyyətini və ölkələr üçün olan faydalarını görərək özlərinə bir vizyon qazandıra biləcəklər ki, buna görə də hazırda belə fəaliyyət göstərir. Bundan əlavə Azərbaycanın ən böyük Ümresülük Gənclər Hərəkatı olan Davam Gənclər Hərəkatının seçilmiş gənc sahibkarlar klubunun sədriyəm. Və burada da əsasən tələbələrdən ibarətdir ikinci qrup istiqamətində gedən şagirdlər var ki, bu gənc sahibkarlar klubunda biz müxtəlif təlimlər reallaşdırır, təşkil edirik və burada gənclər marketinqlə bağlı, ictimaiyyətlə əlaqələrlə bağlı, öz layihələri necə təqdim etməli olduqları ilə bağlı mütəxəssislərdən məlumatlar alırlar və həmçinin öz ixtisas seçimləri ilə bağlı biz onlara məsləhətlərimizi veririk bu klub vasitəsilə. Əsasən belə. O qədər maraqlı düşüncə, məşğuliyyətin var ki, insan dinlədikcə dinləmək istəyir. Həqiqətən 9-cu sinifdə oxuyan bir şagirdin bu qədər dəyərli bir təxəyyülə sahib olmağı bizim üçün həqiqətən böyük bir gurur verici bir hissdir. Xoşum, bizə bir məlumat ver. Hansısa müsabiqələrə bilik yarışlarına qatılmısan? Yəqin ki, inanıram ki, qatılmısınız. Üzr sayın, tam işlə bilmədim. Hansısa müsabiqələrə bilik yarışlarına qatılmısınız? Bəli, qatılmışam. 2018-ci ilin noyabr ayında Məktəblinin kitabı adlı bir müsabiqə qatılmışdım. Bunu
Azər Duası platforması və Qadın Uşaq İctimai Birliyi dəstək İctimai Birliyi tərəfindən reallaşdırılmışdı və mən öz oxuduğum kitablardan ibarət, yəni bir müsabiqədə iştirak edərək, yəni heç gözləmirdim açığı, çünki düşünürəm ki, mən az oxumuşam, orada daha çox oxuyan şagirdləri var idi, amma ən sonunda həmin gün, yəni bizim millət vəkilləri, müxtəlif qəzetlərin redaktorları və aparıcı, yəni ziyalıların qarşısında yəni suallar və s. yaxşı cavablandırılma görə orada ilk üçlüyə düşdüm, yəni ilk üçlüyə seçildim və qalib olmuşdum, yəni həmin yarışmada. Həmçinin mən biraz indi yadıma gəldi, 5-ci sinifdə Heydərli Gənclər sıralarına daxil edilmişdim. Bildiyiniz kimi tam il yadımda deyil, amma 5-ci sinifdə həm təhsil cəhətdən nailiyyətlərimə və s. illik qiymətlərimə görə, həmçinin bu sosial işlərə görə, yəni 4-cü sinifin sonlarında buna layiq görülmüşdüm Heydərli Gənclər sırasına. Gələcək çox böyük və bir qədər də nisbi bir qavramdır əslində. Çünki gələcək, məsələn, mənim əvvəl danışdığım belə, indi, yəni, belə deyim, yəni gələcəkdə özümü əsasən Azad Sutro layihəsinin daha təşkilləşmiş bir versiyada daha böyük bir korporasiyana çevrildiyində görürəm və Azərbaycanın artıq bu biz istiqbal və bir sıra layihələr reallaşdırmışıq, yəni gələcəkdən söhbət gedir, yəni bundan düşüncələrimi deyirəm və artıq bu layihələrin başqa ölkələrə ixrac olunması, yəni əsas hədəfimiz budur ki, Azad Sutro inkişaf eləsin və əsasən bu startupda bir startup belə deyəcək, dünyasında belə bir termin var ki, go for billing, yəni milyard üçün çalış, milyarda get. Milyardlıq bir startup olmaq da həqiqətən çox böyük bir maliyyət sayılır. Buna həm də unicorn deyilir. Yəni belə bir bunun adı var, unicorn startupda, yəni milyard dollarlıq bir dəyərə sahib startupa deyilir ki, əsas hədəfim budur ki, indiki startupımızı gələcəkdə milyardlıq bir startup halına gəlsin. Həmçinin də öz təhsilimi də xaricdə almaq istəyirəm və həm özümə, həm ölkəmizə, həm də bu innovasiyanın idarə olması ölkəmizdə bu texnologiya sahəsi üzrə yəni policy necə deyilir, yəni politikaların qurulması cəhətdən istəyirəm ki, iştirak edeyim bu prosesdə. Təkcə startupdan əlavə istəyirəm həmçinin magistr olaraq da policy making ilə bağlı bir magistr təhsili alım ki, öz içində olduğum sahəni həmçinin müxtəlif qanunlarda, politikalarda tətbiqini reallaşdıra bilim, bir, yəni bu sahədə iştirak edə bilim bu prosesdə. İnşallah. Düşünürəm ki, təhsil sahəsində seçilən, fərqlənən gənclərimizi tanıtmaq bizə və hər kəsə xoş oldu. Buna görə sən sənə ayrıca öz təşəkkürümü bildirirəm və son olaraq istərdim ki, sənə bir daha sözü verim, öz ürək sözlərini bildir, öz tövsiyələrini bildir. Çox sağ olun. Ümumilikdə düşünürəm ki, bu tip platformaların əhəmiyyəti həqiqətən çox böyükdür. Mən özüm də, məsələn, müəyyən xarici platformalar var ki, bu kimi öz segmentində uğurlar qazanmış şəxslərin orada həm söhbət oldu, məsələn, TEDx platforması var. Orada həqiqətən çıxışlar mənə böyük yəni vizyon qazandıran əhəmiyyətli resurslardan biri olmuşdu ki, olurdu, indi də olur ki, yəni biz buradan da özümüzə müəyyən çıxarlar əldə edə bilərik. Yəni, ümumilikdə baxdıqda biz hal-hazırda, məsələn, birinci məktəb təhsilinə qədəm qoyduğumuz gündən bəri əslində müəyyən bir, yəni, ümumilikdə giriş açarı kimi bundan istifadə edirik. Ondan sonra ümumilikdə təhsilimizi də işə giriş açarı kimi istifadə etməyə çalışırıq. Amma əslində bu hər bir həyat mərhələsini yəni doya-doya yaşamaq, bütünlüyü ilə birlikdə yaşamaq çox böyük bir rol oynayır. Təkcə yəni şərt deyil ki, məktəb dönəmində çox yüksək akademik nəticələrlə, yəni qızıl medallar və s. bitirəsiniz. Yəni bu gərək deyil və təbii ki, etsəniz bu böyük bir nailiyyətdir və sizin üçün çox yaxşıdır, amma
Düşünürüm ki bu tip şeylere təkcə fokus olarak kalmayın. Çünkü bunlar sizin için gelecekte sizin her hansı bir medalınıza bakmayacaklar. Sizin öz beyninizin içinde olan biliklere, sizin öz praktiki təcrübələrinizə bakacaklar ki, siz ne kadar öz biliklerinizi tətbiq edə bilirsiniz. Yani siz bildiğinizden çok bildiğiniz tətbiq etməyiniz eyni kadar büyük bir əhəmiyyətə malikdir. Buna görə təkcə məktəbdən nəsə olmayın. Özünüz de çalışın ki, özünüzə bir şeyler qatasınız. Çünki heç bir şey ideal deyil. Bu xaricdə də belədir, bizdə də belə ola bilər. Yəni çalışın ki, müxtəlif resurslardan, məsələn, Təhsil Nazirliyində, ASUDA baxın değerlendirmesi cəhətdən müxtəlif layihələri var. Mərkəzi Bankın bir məlumat portalı var, orada müxtəlif kurslar var. Biz yaşda, hətta bizdən də aşağı şagirdlər üçün kursları var. Yəni bunlardan əldə edərək siz maliyyənin idarə olunmasını, eyni qaydada məsələn sistem olaraq da, texnoloji olaraq da dərslər götürə bilərsiniz. Əgər sizin məktəbinizin sistem sinifləri varsa, orada vaxt keçirərək orada öz layihələrinizi reallaşdıra bilərsiniz. Beləcə artıq kiçik-kiçik olsa belə, yəni düşünməyin ki, mən belə bir ideyam var, amma bu ideya, nə bilim, Elon Musk'ın etdiklərinin yanında çox kiçik bir şey kimi qalır. Yanınızda saxlayın ki, Elon Musk da vaxtıyla çox kiçik işler görən bir, yəni bizim kimi bir şagird olub, yəni Cənubi Afrika Respublikasında. Və orada daha da bizdən, indi bizim dövlətimiz daha inkişaf etmişdi, müasirdi, multikultural bir cəmiyyətə sahibdi. Amma Elon'un belə, indi mən misal gətirirəm ki, yəni onun olduğu ölkədə belə həmin dönemlerde yəni bunlar inkişaf etmirdi. Elon bullying'e məruz qalardı məktəbdə. Amma artıq indiki dönemimizde həm biz, yəni ümumilikdə cəmiyyət olaraq artıq bu sayede artıq inkişaf etmişik, inkişafa doğru gedirik həmçinin. Və ümumilikdə nəzarət mexanizmləri də kifayət qədər inkişaf edir. Buna görə düşünürəm ki, artıq bunlardan əlavə tək qalan məqam sizin öz üzərinizdə işləməyə vaxt ayırmanız, özünüz işləməyinizdir. Çünki yəni artıq imkanlar daha dediğim bayağı sualda da daha detallı cevap verdiğim kimi daha açıqlandı. Sizler yani bir dehcep yani mütləq değişsin büyük təcrübəniz olsun yani bir smartfonumuzdan belə yani her birimizin telefonunda biz elde ettiğimizde içerisinde axtarış mühərriki olur. Biz bu axtarış mühərrikindən trilyonlarla yani biraz çox dedim milyardla belki de çox dedim tam deyə bilmərəm deyə milyardlarla olan yəni axtarış nəticələri resurslardan siz faydalanabilirsiniz. Yəni məsələn kitablar var, məqalələr var. Əgər siz məsələn görürsünüz ki, məsələn ödənişli bir məqalələr var. Bunların hamısında məsələn Təhsil Nazirliyinin pandemiya dövrünü təqdim etdiyi şagird emailləri var idi. Təhsil üçün emailləri var idi və siz bu təhsil email adreslərinizdən məsələn dizayn öyrənmək üçün, dizayn üçün məsələn Canva kimi proqramlarda, saytlarda education profili yaradaraq bu ödəniş lazım gətirən xüsusiyyətlərdən ödənişsiz olaraq yararlanabilirsiniz. Yəni eyni cürdə bu kimi mənbələri artıq pulsuz əldə edə bilərsiniz. Ona görə yəni bizlərin avantajı çox böyükdür. Yəni məncə bundan hamımız istifadə etməliyik və Azərbaycanın ümumiyyətlə bütün dünyanın, bəşəriyyətin inkişafı naminə, tərəqqisi naminə çalışmalıyıq ki, hər birimiz bu dünyaya bir iz qoya bilək. Çünki yəni iz qoymaq həqiqətən çox ali bir məfhumdur indiki dünyada. Çünki yəni insanlar dəyər yaratdıqları zaman, məsələn Thomas Edison işığın məsələn ixtira edən bir insandır ilk məsələn lampanı. Və məsələn hal-hazırda biz onu fizika kitablarında oxuyuruq və ondan ibrət götürürük ki, baxın Edison nələr ixtira eləyib vaxtında. Yəni bu kimi bizim insanlardan nəticə götürməyimiz bizim gələcəkdə də hər hansı, yəni gələcək nəsillərdə bizlərin əldə etdiyi uğurlar barədə motivasiya alacaqlar və özləri də bizdən daha üstününü bacarmaq üçün çalışacaqlar. Yəni bu tarixdən bəri bu cür olub və bundan sonra da bu cür olacaq. Yəni biz çalışmalıyıq ki, bizim öz üzərimizdə olan estafeti layiqli şəkildə və daha inkişaf etmiş bir şəkildə ötürək və belə-belə özümüzü, yəni həqiqətən üfüqlərimizi aşaq.
Teşekkür ederim Hasan sana. Düşünürüm ki Hasan öz değerli sözlerine herkese bile bir örnek oldu. Aziz izleyiciler, növbəti həftənin maraqlı mövzusu ilə yenidən sizlerle görüşeceğim. İndi isə sağ olun aşağı. Sağ olun. Sağ olun. Sağ olun.